Qala qəsəbəsinə yollanırıq. Qəsəbədə problemindən danışacağıq. Bəli, qəsəbədə aptek qıtlığı var. Aptek olub, amma indi işləmir. Qıtlığı yoxsa ümumiyyətlə yoxluğu? Qıtlığı deyirəm, çünki aptek elan lövhələrdə aptek yazısı var. Divarlarda yazılıb aptek 300 metr qabaqda. Amma gedirsən işləmir. Həmin o apteki işlədən şəxsləri də tapıb bizim əməkdaşımız Mürvət. Onlar da deyir, valla pulum yoxdur. Bu sahibkarlıq işləsində, sahibkarın marağı olmalıdır ki, bu apteki işlətsin. Yəni. Rayonun qəsəbə nümayəndəliyi də bu məsələdə problemi aidiyyatı qurumlara çatdıran vasitəçi tərəfdir. Amma o şəxs və ya şəxslər məlumatsızdırlar. Müxbirimizlə mübahisə edirlər ki, aptek var, niyə yoxdur ki, gedək göstərim. Amma yoxdur da, faktiki olaraq yoxdur. Özümüzdən durub bu boyda yolu kilometrlərlə gəlməmişik ki, biz qalaya. Fakt bizə müraciət olunub, gedib görmüş ki, həqiqətən də aptek yoxdur. Cəmaat yalan demir ki, bir adam, iki adam, beş adam hamı deyir ki, aptek yoxdur, gedirik Mərdəkana. İzləyək sujeti, sonra müzakirəmizi devam etdirək. Qardaş, düz deyir, bu qalada nə aptek var, nə xəstəxana var. Demirsiniz, sədir iclasdadır, problem yoxdur. Verin əlaqə saxlayaq. Verin, nə gizlədirsiniz ki? Mən danışıram stansiya qaladan, orada aptek yoxdur, mən bilirsiniz ki. Xəzər rayonu Qala qəsəbəsi dəmir yolu stansiyası deyilən ərazidəyik. Burada sakinlərin problemi aptekdir. Bəli, vətəndaşlar qəsəbə ərazisində aptek olmadığını, dərman lazım olanda böyük çətinliklə üzləşdiklərini bildirirlər. Dərman lazım olanda, xüsusən axşam vaxtı neynirsiniz bəs? Gedirik Mərdəkana da, yaxın yer bizə Mərdəkandır. Yəni mənim maşınım var, mən gedə bilmirəm, adam var gedə bilmir də. Yüngül tip mərkəzində yox, tip mərkəzində uzaqdır. Məcburiyyət qarşısında 24 saat işləyən aptek Mərdəkana ora gedir. Ancaq Mərdəkana ya binəyə gedirik. 5 kilometr, 10 kilometr kənardan gedib alırıq. Sizin avtomobil var, sizə nə vaxt gedə bilərsiniz? Bəs avtomobil olmayanlar? Avtomobil olmayanda ya məcbur deyil, taksi ilə getsək, yəni bilmirəm, gecə orada gündüz avtobusla gedə bilər də, gecə heç nə. Gecə məcbur taksi ilə getməlidir. Bir dənə 30 qəpiklik dərmandan ötürü 5 manat taksi verməlidir. Ərazidə bir aptek var, amma sakinlər bu aptekin doğru düzgün çalışmadığını deyirlər. Çünki bura gələndə onlara lazım olan dərmanları tapa bilmirlər. Yəni istədiyin şey resiplə girib burada heç nə almaq olmur da, yoxdur. Aptekdir buradır, balaca aptekdir. Bəzi şeylər olur, bəzi şeylər olmur. Balacadır, zəifçilikdir. Yəqin ki, yəsində o qədər sahibinin imkanı yoxdur ki, doldusunda. Yaz içisi var, beşi yoxdur. Biri var, üçü yoxdur. Ona görə də gecəm başqa yerə. Orada aptek adı aptekdir, amma özü yoxdur. İşlədirdim. Sadəcə cəmaat gəlmir. Mən də pulum çatmır mal yığmağa. Mən də hər gün birim var, birim yoxdur. Cəmaat getməyə aptek axtarır, siz deyirsiniz cəmaat gəlmir. Tələbat var ya, axı gerək pul olur işlədəsəm. Aptek işləməsin, sıfırdan aptek tikilməlidir. Sıfırdan tikirsiniz ki, var da, fakt var. Açın, işlədin də. İşləm, pul gerək ola burasın. Pul hardan Allah, pul yoxdur bura. Siz də mənlə bərabər həmrəy olub deməlisiniz ki, burada aptek ümumiyyətlə yoxdur. Daha burada yalan demir ki, xalq. Düz deyil, bu kənd cəmaatı hamısı düz deyil, qardaş. Burada aptek deyilən şey yoxdur. Məsələ ilə bağlı Qala qəsəbə nümayəndəliyinə getdik. Vətəndaşların problemindən xəbərsiz olan qəsəbə nümayəndəsinin müavini Həmzə Mustafayev bizi inandırmağa çalışdı ki, burada xeyli sayda aptek var, amma bizim birlikdə gedək göstərin təklifimizlə razılaşmadı. Təhiyyə Nazirliyi var, ora müraciət eləsinlər. Qəsəbə nümayəndəsi aptek açmır. Qəsəbə nümayəndəsi aptek açmır, deməli. Ən azından dediyiniz o qurumlar var, adını çəkdiniz. Onlara müraciət edir, sakinlərin adından. Bizə hansı sakinlər müraciət edib onunla bağlı? Sakinlər deyir ki, bununla bağlı demədiyimiz almayıb. Bələdiyyə, icra nümayəndələri. Siz ən azından sakinlərin səsin çatdırılması aidiyyatı qurumlara. 4 ildir mən işləyirəm burada. Siz 4 ildə bilmədiniz ki, qəsəbədə aptek yoxdur, məlumatınız yoxdur. Var qəsəbədə. Haradadır? Elə bilir burada yolun qırağında burada. O işləmir, bilirsiniz o. Niyə işləmir? Siz 4 ildə çalışırsınız burada, düzdürmü? Evet. Siz 4 ildə qəsəbədə aptek olmadığını bilmirsinizsə, o sizin problemdir, sakinin problemi deyil. Aptek hər yerdə də var. Haradadır, mən o apteki görmədim axı. Siz necə görürsünüz apteki? Gerək göstərin o aptekləri. Məlim, belə deməklə deyil, aptek var. Gerək göstərin onlar. Bir yerdə gedək, birlikdə. Yox, əgər siz haqlısınızsa... Mən onu götürün, mən sizə intervyu vermirəm. Bax, budur. Qala qəsəbə icra nümayəndəliyinin sədr müavini Həmzə Mustafayevin televiziyaya Qala qəsəbə sakinlərinə münasibəti. Səhiyyə Nazirliyinin analitik ekspertiza mərkəzindən isə bildirildi ki, sakinlərin mövcud problemi ilə bağlı yerli bələdiyyə və ya icra nümayəndəliyi aidiyyatı qurumlara müraciət etməlidir. Bundan sonra bu sahədə maraqlı olan sahibkarların istəkləri nəzərə alınaraq həmin ərazidə aptek açılması məsələsinə baxıla bilər.